Tövbə estağfurullah. Mənə çəkirsən? Bu vətəndaş gəlib şortiklə kəndin içində gəzir Hə. və deyir ki, mən belə gəzməliyəm deyir. Mən belə söz deməmişəm, kayıtdadır. Bax, bu saat Mən o sözü deməmişəm. Mən dedim yuxarı çıxıram. Güya ki kameradan kimsə nəsə narahatçılıq eləyəcək, kimsə nəsə eləyəcək. Bu vətəndaş kimsə heç bilmir. Bax kəndin içində şortik. Mənim günahım nədir? Sənin günahın heç nə. Mənim günahım nədir? Heç nə. Sən istədin, Mən hansı qanunu pozmuşam? istədin ki hansı Siz məni niyə qolumdan tutursunuz? Bir dəqiqə üzr istəyirəm. Siz ki mənim maşınımla gəzə gedəsiz. Mən də sənə dedim. Sən mənə dedin ki, şortik nə olmasa, mən nə eləmişəm sənə? Görə, mən səni Nə eləmişəm də söyüş söymüşəm, təhqir eləmişəm. olduğuna görə Tamam, sürdünüz getdiniz də, burada qolumdan niyə yapışırsınız? İnanın mənə biabır olacaqsınız. Mən bu sözü deyirəm sizə. Azərbaycanlıyıq, başqası deyiləm mən. Erməni deyiləm. Biz Azərbaycanda şortiklə özümüzü nümayiş eləmirik. Sen hürmet istiyorsan da giyme de.